Assalamu alaikum hammaga. Mən adım Cavahir Sultanbayev. Mən robototexnika kursunun oquvçusuman. Hazır mən sizə ustazım öyrətdiyi bilimlə yardımında qarayıb robot hesab verəmə. Robotun qarayıblığını videonun axırında görəsizlər. Robotumuz tayyar oldu. Bu robotun xüsusiyyətləri bu Bluetooth-da başqarılırdı. Bunun ona və çəpkə burgəndə powerotları yanadı. Hazır mən sizə bu robotunu işlətib göstərəm. Qadirli dostlar, biz oxucularımız əməli işlərini göstərişə davam etəmiz. Əgər sizlərə robot yasaşa qızıqqan bolsayızlar, robototexnika kursuna yazılınlar. Sizlər birinci dərsin özündə yox, özləri izləsinlər. Birinci robotlarınızı yasaşlarınız mümkün oladı. Sizləri data kissə kütəmiz.